Salam dostlar, Taromage-yə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər kanala abunə olmağı, videoları like atmağı və aşağıda yorum yazmağı unutmayın. Bir də abunə ol buton kənarında bildirim zəngi var. Onun üstünə bassanız mən nə vaxt yeni video paylaşsam sizə xəbərdarlıq gələcək. Çünki hər dəfə paylaşa bilmərəm ki, videonu yüklədim falan. Bir də, bir də, bir də sizi Instagram səhifəsində izləyə bilərsiniz. Taromage, axırda 2 dənə E hərfi. Yəni eynilə bu addaddır. Yəni Instagram səhifəmiz var. Orda hər dəfə həftəlik məlumatlar paylaşa bilərəm. Daha çox göy üzündə baş verən dəyişiklikləri orada mətn şəklində paylaşıram. Çox da maraqlıdır, çünki anketlər falan keçirərik, daha çox çəllənc'lər keçirəcək və s. kimi şeylər keçirə bilərik. Ona görə də orada da izləmədə qalın. Çox uzatmadan keçirəm bu günün bürcünə. Bu günün bürcü qız bürcüdür. Qız bürcü və yüksələn qızlar. Yüksələn bürcünüzə mütləq baxın. Çünki yüksən bürcünün xarakterini daşıyan insan çoxdur və yüksən bürcün həqiqətən təsiri böyükdir insana. Məsələn, yüksən bürcünüzü tapıb Video lightə nə yüksən bürcünüzə baxsanız, orda mütləq bir mesaj alacaqsınız. Qız bürcü və yüksələn qızlar. Gərək 8 və 14 fevral tarixini sizin nə göstərir. Ümumi bir məlumat verim ki, göy üzündə dolça stelyum var. Stelyum dediyim kimi bir bürcdə üç və daha maksimum planetin hərəkətinə deyilir. Astrolojiya da, məsələn, burada Merkuri geriləyir, Venera var, Jupiter var, Saturn var, günəş burada. Yəni dolçanın hakimiyyətinin yüksək olduğu bir zaman dilimindəyik. Məsələn, dostuq bizim hansı sahəmizi təmsil edir? Azadlıq sahəmizi, məsələn, sevdiyimiz insanla daha çox empatiyamız yüksələ bilər, o insana anlayışlı ola bilərik, o insan bizi daha çox anlaya bilər, o insana azad ola bilərik, huzurlu hiss edə bilərik, özümüzü daha yaxşı hiss edə bilərik, azad münasibətlərə qaça bilərik. Dostluq sahəmizi təsir edir, məsələn, dost çevrəmiz daha da böyə bilər, yeni insanlarla tanış ola bilərik, sosial çevrə ilə daha çox əlaqədə ola bilərik. Elektronika texnologiya elmi sahəmizi dəhəbə da inkişaf etdirəcək, məsələn, özünü inkişafa daha çox yönələ bilərilərin meylli ola bilərik. Yəni bu kimi sahələrimizə təsir edəcək. Amma belə bir şey də de deyim ki, çox planet bir bürcdə hərəkət edəndə bu enerjilər, yəni daha çox yoğun olanda bir yerə yönələndə Bu bizə biraz təbii fəlakətlər olaraq gəni dönüş edə bilər. Məsələn, tufandır, nə bilim zəlzələdir vəsaire kimi hərək, təbii fəlakətlər və eyni zamanda bizə də təsir edir. Məsələn, texnologiyada vəsaire vərəqlərin itməsi və ya nə isə səhv işləmə. Bu kimi, yəni texnoloji və ya məhşət problemlərindən yol aça bilər. Çalışın ehtiyatlı olun bu həftə havda sürətli naxacaq hadisələr, daha çox sürətli naxacaq. Bazar yerəsi Ay Oğlaq bürcündədir. Bu da bizə iş sahəmizi, ekonomiya sahəmizi daha da aktivləşdirəcək işlər daha çox çox ola bilər və ya işlərlə vaxt keçirə bilərik. Günəş Merkurdadır, bazar yerəsi eyni zamanda qovuşurlar, yəni Günəşlə Merkuri. Bu da bizə arzu qapımızı açır. Məsələn, daha çox arzu edin, dua edin məsəl üçün. Soruşurlar məndən Instagramdakı hansı rütəli məsləhət bildirir, məsləhət verirsən videolarda aşağı düşün orada su ritüeli var. O ritüeli etsəniz məsələn yaxşı olar. Çünki həqiqətən suyun da bir enerjisi var, özünə məxsus, insanın da bir enerjisi var. Hər şey enerjidən ibarətdir. Ona görə də bu ritüelin tutma effekti həqiqətən də çoxdur. Özüm də sınamışam müddəfələrlə. Sizə də məsləhət verirəm və orada daha aydınlaşmışam. O videoya baxsanız suallarınız cavablanacaq ağlınızdakı. Yəni daha çox dua edin həmən günə. Arzular qapısı açılır. Çərşənbə axşamı ay oğlaqdadır yenə də. Çərşənbə günü Merkuri Mars tik bıçaq altındadır. Biraz um, sürətlə baş verəcək hər şey. Yəni sürətli qərarlar, sürətli düşüncələr, səbirsizliklər ola bilər. Həftə hərəkətli olması da elə burdan gəlir. Cümə axşamı gecə saatlarında 23.00-da 23 dərəcədə dolçada yeni bir ay var. Bu da eyni zamanda bu zaman dilimində günəş Marsdadır, Merkuri Mars tik bıçaq altındadır. Bu da bizə hərəkətlilik, hirslilik, huzursuzluq, narahatlıq siz verə bilər. Daha çox dalaşa bilərsiniz, ətrafla mübahisə apara bilərsiniz. Belənci olanda belə hallarda daha çox məsləhət veririk ki, idmanla məşğul olun. O enerji topu var, o əsəbi enerji top. Onu bir yerə yönəldin, idmanla məşğul olun. Həm sizə xeyirə gələcək, həm də insanlara ziyan vurmuyasınız, insanlardan hirsinizi çıxmıyasınız. Çoxun mübahisələrdən qaçının. Dünya astroloqiyasında isə döyüş, ə, daha çox çaxnaşma, ə, siyasi çaxnaşmalar dünya üzrə hərəkətlənmələr, yəni əskəri hərəkətlənmələr və sər kimi siyasi problemlər ola bilər. E, Günəş və Peter dini məsələlərə, vergilərin artımına, məhkəmə qərarlarına e, daha da aktivləşdirə bilər. IU Peter bucağı isə yeməy, içməyimizə təsir edə bilər, daha çox yiyib çöşə bilərik, ona görə də diqqət edin. E, dini məsələlər, işçi məsələləri, işçi hüquqları, qadın məsələləri, məsələn, gündəmdə ola bilər. Dini məsələ, məsələn, Sizin ətrafınızda biri və ya sizin özünüz də baş gələ başına gələ bilər ki, bir də gördüz bir nəfərlə dini şeyi müzakirə edim deyərək mübahisə etməyə başlayırsınız. Yəni çalışın bu şeylərdən uzaq durun. Venera, Yupiter isə bizim həqiqətən də çox pozitiv enerjilə verəcək. Dostluq, sevgilər, öyrənməyin daha da sevindirdiyi bir dövəm, şöhrət, insanların gözünün önündə gözbəbəyi olmaq məsələn, insanların hər kəsin sizdən danışdığı bir zaman dilimi yaradaq bilək. Görək qız bürcünə və yüksən qızlara, xüsusilə olaraq sizin üçün nə deyə bilərəm? Sizə özəllik olaraq nə cür təsir edir? Bu həftə yeni ayı iş sahənizdə başladırsınız. Yəni sağlamlıqla bağlı bəzi qərarlar da verə bilərsiniz, amma əsasən işlərə yönəlirsiniz. Bütün planetlər burada yığıldığı üçün iş həyatınızda gimgəlik həyatın ım, və iş yox, gündəlikdə ola bilər. Yəni bu işləməyənlər üçün aiddir. Gündəlik həyatı, iş həyatı, bunları sıralamaq, bunlar daha çox bir müəyyən bir formaya, qalba soxmağa çalışasız. Daha çox bunlar önəmli olacaq. Önemli dəyişmələr məsəl üçün başlanğıclar ola sizin için. tamamlama ee, tamamlanma enerjisi var. Merkuri gerilir. Yarım kalmış bir şey tamamlaya ee, ke keçmiş mesela, sevgiliniz varsa o insan sizin birden birine karşınıza çıxa bilir. Veya düşündüğünüz bir insan kabağınıza çıxa ee, nasıl bitirilmiş bir şeyde suallarınız varsa, yani tam ürününüzde bitirə bilmirsinizsə, o suallara cevap tapıp tamamıyla tamamlanma, yani bitirme enerjisine verip tamamlayabilirsiniz. bir yerdən iş xəbəri gələ bilər. Əgər işdən bir şey xəbər gözləyirsinizsə vacib. Yeməyə isə diqqət edin, kökələ bilərsiniz dediyim kimi, aşırı yeməyə biraz düşkün ola bilərsiniz bu zamanlarda. İnsanlarla əsəbi, gərgin danışmayın. Çalışın əsəbinizə fikir verin. İş yoldaşlarınızla, ailədə, məsələn, insanlarla çalışın, biraz mübahisədən qaçının. Bazar reytersiz doğa kapınız açıktı dediğim gibi rütüeller veya dualar edebilirsiniz. Gene göre sizin için tarotumuz nedir? Kız bürcü ve yükselen kızlar. Bilmem niye bunu çekmek istedim. Ooo! Sonra... Hmm. Danışacağım şimdi. Böyle bir şey var. burda ehm bir insan olubsa həyatınızda xərçəng bürcüdə ola bilər, əkizlər də ola bilər, hava ağırlığında, məsələn, dolça və tərəzidə ola bilər. Bu insan sizin xatirinizə dəyibdir, sizin qəlbinizi çox pis qırıbdır və ətrafınızdakı insanlar da tərəftarlarında də elə, deyir ki, boş ver, unut və ya burax, bitir. Əgər sevgi məsələsinizsə, yəni ətrafınızdakı insanlar da bu münasibətinizi düzgün görmür o insanla bağlı şübhələriniz varsa və ya bitirmisiniz münasibətinizi bu insan təzədən qabağınıza çıxacaq barışma enerjisini. Yəni bu insan sizinlə barışmaq istəyəcək. gəl deyəcək, gəl barışaq. bu kimi hadisə yaşaya bilərsiniz və və ya sizin suallarınızı cavablayə bilər. beyninizdə təz şübhələriniz varsa, bu şübhələri artıq aydınlığa çıxarda bilərsiniz. Dədim ki, Merkuri geriliyir fikir verin. Çünki Merkuri geriliyəndə belə bir şey deyim, ə, keçmişdəki olan sevgilər birdən birə pək deyə ortaya çıxa bilər. Amma məsəl Merkuri də verilən qərarlar, geriləməz zaman verilən qərarlar ə, pozitiv qərarlar deyil. Çünki bu geriləmə bitəcək və bitəndən sonra inirsin, əlin ayağını çəkəcəksən. Və sən o verdin qərar boşluğa düşəcək. Yəni o qərar sadəcə ə, boş bir qərar olacaq və yenidən eyni şeylər yaşanacaq. Yenidən keçmişdəki hadisələr təkrarlanacaq, yəni. Sadəcə keçmişdəki əngələ bir fraqmentdir. Qabağınıza yenidən çıxır. Ona görə deyirik ki, məsləhət verdik ki, böyük qərarlar almayın. Keçmə işiniz varsa etməyin. Bu kimi hadisələrdən qaçın. Çünki aldığınız qərar ə, pozitiv olmaya bilər. Amma bu həm yayit deyil, yəni, o baxır sizin xəritənizə, yıldıznamağınıza. Orda məsəl hansı evinizdə, hansı ə pozişiyonda ol olduğuna baxır. Amma çalışın, ə, çox düşünün. Başımaq istəyirsinizsə, həqiqətən çox düşünün. Bu şeyləri nəzərdən keçirin. Yəni şükani, qəlbinizi qırdığı məsələləri, bunu hamısını nəzərinizdən bir daha keçirin. Mən niyə bunu çəkməkdəyim? Hmm. Hə belə bir şey var. Bir şey var ki, sizə fürsət verilib və o siz ıı, o fürsəti itirmisiniz. E, Görürsüz, adam fürsəti itirir. Amma o fürsəti itirmisiniz, başqa fürsətlər də var önünüzdə. Başqa fürsətlər də çıxıb siz onu görmürsünüz və eyni fürsət bir daha gələ bilər, amma çox vaq bu başqa fürsətlər də ya alternativləriniz var deməkdir. Siz onu görmürsünüz, amma bu həftə bir şey olacaq bir insan sizə kömək eləyə bilər, məsləhət alacaqsınız, bir insan ola bilər bu hava qrubu, əkizlər də olsa tərəzi bücündən böyük, yəni sizdən böyük güc insan ola bilər və bu insan sizə bir məsləhət verə bilər. Siz bir şeyə, yeni bir şeyə başlaya bilərsiniz. Bu təhsildən bağlı ola bilər, bilməm ailə həyatı ilə bağlı ola bilər, nəsə bir qərar, yeni bir şeyə başlanğıc atdına ata bilərsiniz və özünüz də görəcəksiniz ki, bu addımı atandan sonra hər şey sürətlənəcək. Yəni hər şey sürətlə e, pozitivə doğru gələcək. Atdığınız həqiqətən çox yaxşı olacaq. Sadəcə bir şey var ki, joker kartı çıxanda bir şey deməkdən çəkinmirəm ki, e, diqqətli olun. Gördüyünüz kimi joker e, ayağının altına baxmadan gedir və düşə bilər qayır. Çalışın biraz ım, çox düşünün. E, Atdığınız addımlarda ehtiyatlı olun. Yəni həyecana qatılıb belə e, önünüzə baxmadan addım ata bilərsiniz. On deyirəm. Çalışın həyecana qapılmayın, amma hə addımınızı atın. Yəni bu cəsarətiniz həqiqətən də yaxşıdır və bu addımınızı atandan sonra hər şey pozitiv olacaq. Yəni doğru zamanı düşün, gözləyin. Amma bu fürsəti bir insan köməyi ilə taparsınız. Bunu deyim. Məndən bu qədər çox sağ olun. Məni dinlədiyiniz üçün kanala abunə olmağı, videoları like atmağı və aşağıda yorum yazmağı unutmayın. Sizləri sevirəm. Özünüzə yaxşı baxın.